Şahım, mən sevgiyə ehtiyacı yoxdur. Az, mən sana nə deyirəm, sən gic-gic danışırsan. Baban yaşlıdayam, utanmırsan, bu nə sözü mənə deyirsən? Beynimi xarab edirsən sən mənə. Yaxşı, yaxşı, əsəbləşmə. Bəlkə biraz qızışasan? Hə, qızışma. Hə, qızışmaq yaxşı deyədi. Hə, qızışaram, qızışaram. Onda dur soyun. Az, soyun nədir? Tupoy sənin ağzına gələni danışırsan. Sana deyirəm, soyuqdan gəlmişəm. Mənə deyirsən ki, dur soyun. Dur oradan içdi, çaydan zaddan gətir qızışın. Bu nə tupoy şaxta babanı? Dur, çıx bayrağa. Çıx bayrağa.